İqtisadiyyat naziri Mikayil Cabbarov Özbəkistanın Uzavtosanuat səhmdar cəmiyyətinin rəhbəri Uluqbek Rozukulovla görüşüb. Görüşdə Azərbaycanın da avtomobil sənayesinin inkişaf etdirilməsi, bu istiqamətdə Özbəkistanla əməkdaşlığın genişləndirilməsi və istehsal edilən avtomobillərin 3-cü ölkələrə ixrac imkanları müzakirə edildi. Tədbir çərçivəsində İqtisadi Zonaların İnkişafı Agentliyi, Maşın və Avadanlıq İstehsalçıları Assosiasiyası və Özbəkistanın Uzavto Sanuat Səhmdar Cəmiyyəti arasında Azərbaycanda avtonəqliyyat vasitələrinin istehsalının genişləndirilməsi haqqında əməkdaşlıq memorandumu imzalanıb. Daha sonra Hacıqabul sənaye məhəlləsində avtomobil istehsalının boyaq, qaynaq və yığım mərhələləsinin lokallaşdırılması zavodunun təməli qoyulub. Azermash CP Məhdud məsuliyyətli cəmiyyətinin Özbəkistanın Uzaavtosanoat Səhmdar cəmiyyətinin dəstəyi ilə reallaşdıracağı layihənin investisiya dəyəri 88 milyon manatdır. Zavodda 2025-ci ildən illik 30 min avtomobil istehsal olunacağı nəzərdə tutulur. Müəssisədə 1200-dən çox iş yeri yaradılacaq. Ə, layihə ə, çərçivəsində əsasən ə, Çin, Koreya, Abş, Özbəkistan beləcə texnologiyalardan istifadə olunacaq, təcrübəsindən istifadə olunacaqdır və ə, ə, əsasən ə, Özbəkistanın avtomobil sənayesində çox böyük uğurlar əldə etmiş Uzavtosanat şirkətinin dəstəyi ilə yerli ə, şirkətimiz olan Azaravtomaş Səməd mətbəsə Səməd cəmiyyət tərəfindən layihə ə, həyata keçiriləcəkdir və ə, təbii ki, ə, burada da istehsal olunan ə, avtomobillər həm yerli bazarda, həm də ə, yerli bazarda satışı təşkil olunacaqdır. Eyni zamanda ixracda nəzərdə tutulmuşdur. Tədbirdə iştirak edən İqtisadi Zonaların İnkişaf Agentliyinin rəhbəri Elşad Nuriyev, Maşın və Avadanlıq İstehsalçıları Assosiasiyasının sədri Emin Axondov, Uzavto Sənaye Səhmdar Cəmiyyətinin rəhbəri Uluqbek Rozukulov, Özbəkistan səfiri Baxrom Aşrafxanov zavodun Azərbaycanda avtomobil sənayesini təşviq edəcəyini bildiriblər. Bildiyiniz kimi bir neçə il bundan qabaq avtomobil sənayesinin 1-ci mərhələsi başlanmışdı. Və o 1-ci mərhələdə avtomobillərin yığımı nəzərdə tutulmuşdu. Və o zamanlar ə, hamımızın ə, planında 2-ci mərhələsində ə, lokallaşma, yəni yerli sənayesinin inkişafı nəzərdə tutulmuşdu. Və bu gün də bildiyiniz kimi qaynaq və boya ə, zavodunun təmalluğu oyuldu. Bu da o demək idi ki, ə, ikinci mərhələnin nəhayət həyata keçirildi. Eee bu mərhələdən sonra yan sənayenin inkişafı daha da sürətlə inkişaf edəcək və təbii ki, avtomobilin istehsalında digər ehtiyacsəllər nəzərdə tutulub və növbəti 3-cü mərhələdə həmin digər ehtiyacsəllərin istehsalının başlanması planımızdadır. Ленэц большая часть находится сегодня здесь. Bizim üçün burada olmaq böyük şərəfdir. Bu layihə hər şeydən öncə iki ölkə rəhbərliyinin siyasi iradəsi, dəstəyi sayəsində ərsiyə gəlib. Layihə hazırda bizim istehsal etdiyimiz avtomobillərin istehsalını nəzərdə tutur. Azərbaycanlı tərəfdaşlarımızın peşəkarlığı nəticəsində çox operativ, sürətli qərarlar qəbul edilib. Azərbaycan rəhbərliyinin, hökumətin birbaşa dəstəyi ilə biz faktiki olaraq bütün məsələləri həll etmişik. Layihənin təşkili ilə bağlı heç bir açıq sual qalmayıb. Bütün arxitektor, planlaşdırma, texniki mühəndis məsələləri öz həllini tapıb və əminik ki, iki ölkə prezidentinin tapşırığına uyğun olaraq layihə nəzərdə tutulmuş vaxtda icra ediləcək. Geydədəki Azermash və Uzavtosanoz səhmdar cəmiyyətlərinin müştərək müəssəsi olan Azermash SİP çərçivəsində indiyədək 14 modeldə 2.5000-dən çox Chevrolet markalı minik avtomobil və Yaponiyanın Isuzu brendinin avtobusları istehsal olunub.